Ermənistanın Ədliyyə Nazirliyi Azərbaycan ordusunun zabiti Ramil Səfərovun əfv edilməsinə qarşılıq olaraq beynəlxalq təşkilatlara şikayət etmək təşəbbüsündədir. Erməni mətbuatına istinadən bildiririk ki, bu açıqlamanı Ermənistan parlamentinin deputatı Haik Babukanyanın sualını cavablandıran Ədliyyə Naziri Rayet Tomasyandan edib. Erməni nazirin dediyinə görə bu yöndə aparılan işləri ictimaiyyətə açıqlamaq uyğun deyil və bununla ekspertlər məşğul olur.